Martın 15-i səhər saatlarında olan məlumata görə Rus qoşunları 97 Ukraynalı uşağı öldürüb, 100-dən çoxunu yaralayıb. Bu barədə Ukraynanın Baş Prokurorluğu məlumat yayıb. Ən çox əziyyət çəkən uşaqlar Kiyev, Xarkov, Donetsk, Çernigov, Sumi, Xerson, Nikolayev və Jitomir vilayətlərindədir. Hər gün ən azı 5 uşaq ateş altında ölür. Partlayışlar və mərmilər 400-dən çox təhsil müəssisəsinə ziyan vurub. Onlardan 59-u tamamilə məhv edilib. Ən çox dağıntılar Donetskdə 119, Xarkovda 50, Sumidə 28, Kiyevdə 35 və Xersonda 21 olub deyə məlumatda qeyd olunub. Перелізьте через спокійно. Перелізьте.